hoş gördük değerli izleyicilerimiz. Atatürk mərkəzindeyik, Bakının mərkəzində yerleşen bu möhtəşəm salonda dəqiqələr sonra çağdaş tariximizə işıq tutan bir insanın, tanınmış filoloq, ictimai xadim və bizim üçün hər zaman əziz olan həm şəxsiyyətiylə, həm əməlləriylə Vurğun Əyyubun bax bu Ədəbi Həyat kitabının təqdimatı keçiriləcək. Vurğun Əyyub xoşbəxtdir. Çünki Vurğun Əyyub o insanlardandır ki, artıq aramızdan fiziki ayrılışının 3 ili olsa da 3 ildə heç zaman dillərdən düşmüyüb. Hətta əməllərdə də Vurğun Əyyub yaşayıb. Onu sevənlər boynumuzda haqqı olub Vurğun Əyyubun. Yəni o anlamda deyirəm ki, bizlər də Azərbaycanda illərlə rüşvət bataqlığına düçar olan təhsilin məhz test üsuluna keçirilməsinin müəllifi və birinci şəxsi burada Əbu Fəzil İlç bəyi də xüsusi qeyd etməliyəm. Məhz Vurğun Əyyub idi. Bugün Vurğun Əyyubun bizə miras qoyduğu həm test üsulu, həm onun gözəl adı, təmiz adı, şərəfli həyat yolu bizim üçün hər zaman örnəkdir. Kitab təqdimatı az sonra başlayır və həmin təqdimatdan müəyyən hissələri sizə təqdim edəcəyik. Bizə bu salonda Azərbaycanda Xalq Cəbhəsinin yaradıcılarından, onun təşəbbüs mərkəzi və təşkilatın qurucularından biridir. Onun partiya, təşkilatçı işi də ayrıca bilinir. Vurğun Əyyubov təşkilatçı, nazir vəzifəsində işləyən Dövlət Tələbə Qəbul Komissiyasının sədridir. Və Vurğunu biz neçə yerə bölə bilərik. Ancaq bu gün biz Vurğunu nə siyasi qadir kimi, nə partiya qurucusu kimi, nə pedagog kimi təhlil edən vecib bu gün Vurğunun biz bir məqsəd üçün toplamışıq ki, onun çoxu publisistik məqalələr də var, bu mövzuda da danışmayacaq. Yalnız və yalnız onun bir kitabı var ki, ölümündən sonra çap olunur. Vurğun Əyyub ölümündən sonra öz sağlığında onun bir namizədlik dissertasiyasını çap elətdi. Ölümündən sonra onun haqqında xalqın ürək sözlərini sosial şəbəkədə deyilənləri bir yerdə yurtdur, topladıq, çap elədi. Vurğun Əyyub haqqında, Vurğun Əyyubun kitabı haqqında konkret danışmaq məsələsi gündəmə gəlirsə, onların dediyi sözlərlə, onların həyat tərzindən müqayisə olunan bir şəxsiyyət olub. Və burada mən bu şəxsiyyətlərin, o siyasi xadimlərin, ya da ədəbiyyat nümayəndələrinin adını sıralayıb çəkmə niyyətində döyüləm. Sonra Vurğun müdafiə elədi Azərbaycan romantiklərinin yaradıcılığında vətəndaşlıq lirikası 1905-2000-ci illər. Bu tədqiqat əsəri sıradan bir dissertasiya müdafiəsi deyildi. Hazırlığı və gənc ədəbiyyatşünaslarının nəyə ədəbiyyatşünaslarının oturmuş alimləri ilə etdiyi yazısı olmasa da bir çox problemləri deməyə bir ehtiyac. Burada Meyman bəyə rəşib xatırlayar və başladı müsaqın bir neçə şeydir deməyə. Buradan müsaqın orada çövrələrdə bir kimən bağlanmışsın durumunu mən 68-də yazmışam, 70-də yazmışam falan. Yəni, Vurğun bəy doğrudan Azərbaycan ədəbiyyatını, yəni bütün olduğu çevrələrdə Azərbaycan insanına qeyri-adi bir şəkildə sevdirə bilir. Əsərdə, əsər ədəbiyyatda
bizler elinde gençliğin önünün açılması. Susu vuruluyordu. Çünkü yeğil eleyebilecek bir ölçenin inşaatı onun yeni yetişen vatandaşlarına, yani yeni yetişen gençliğinlerle. Teşekkür ederim. Böyle bir tabi olsun. Burun Bey hakkında müxtəlif tədbirlerde ne kadar danışsak tabii ki onun geldiği önlü yol hakkında kişilerinizi tam ifade edebilmeyeceğim. Ve böyle bir inansı var. Əliş müəllim bizim məktəbdə yeganə universitet təhsilli adam idi. Qalanları Gəncədə bir qurtarmışdı, Qazaxda bir qurtarmışdı. Bax, belə bir şey idi məktəbin o vaxtı. Müharibədə təsəssüf çıxan vaxtı idi. Gəldim qurumun adının qoyulması da ona, Rəsəmət qurumuna olan məhəbbətdəndir. Və mən də bu yaşa gəlmişəm. İnanın ki, 20-ci əsr şairler arasında, çağdaş şairler arasında en çok sevdiğim Səməd Vurğundur. Güldür, benim geçirmeyimdə büyük, çok büyük rol. Vurğun Eyyub son derece vətənpərvər, milletine bağlı, vətən sevdalısı olan bir şəxsiyyət olmuşdur. Həm də son derece səmimi qələm sahibidir. Araşdırma apardığı mətnləri təhlil və analiz edərkən, Türkiyəli Mehmet Kaplan'ın üsulundan faydalanmaq. Niyetin tatlılığı, ideyanın ağırlığı ve görkəmi, onun münasibətin arasındaki təzad, təhramanın düşüyü faydalı. Sən bilirsən mi, yoxsa müəllim doğulmuşsan, yoxsa müəllim olmuşsan? Sıxlığımla dedim ki, müəllim, mən müəllim doğulmuşam. Dedi ki, sualın cavabından əminsən mi? Dedim, yox müəllim, əmin deyiləm. Bəlkə də, çünki sualın hələ nə demək olduğunu bilirəm. Yəni, müəllim doğulmaqla olmağın arasındakı fərqi bilirəm. Dedi ki, düşün, məni yaman da işə salmışdı. Zəhvurdum, bir list hazırlamışdım, siyahı hazırlamışdım. Zəhvurdum ki, bu müəllimdən bəs belə belə. Bax, bax, bu səbəblərdən, bu səbəblərdən, bu səbəblərdən müəllim de olmuş. Onun dedi ki, yox, hələ tuta bilmirsən. Amma get, dərs keç, başa düşəcəksən də bilirəm. Deyən əsəri və əsliyyə müəllifinlə demək istədiyini bilməlidir. Sonra bir dəfə yanındadır ki, belə bir neçə insan arasında, onların arasında ikimiz ədəbiyyatçıydık, Vurğun bəylərlər və digərləri başqa ixtisas sahibləriydi. Elə mübahisələr olanda, o peşəkar olmayanlar, onların mübahisələri çox var. Çalışıram, qarışmayam, sual versələr də olaq verir, amma özüm müdafiə etmək istəmirəm. Bunlar gördülər ki, biz danışmırıq, amma mübahisə edirik. Mübahisə də papulyarlıq üzərindeydi. Bunlar belə fikir deyirlər ki, əsr şair papulyar deyilsə, o ümumiyyətlə, yəqin böyük şair deyil, də papulyar deyil. Və mənə yox, Vurğun bəyə sual verirlər ki, sizin fikriniz nədir? Vurğun bəy dedi ki, mən ədəbiyyatçıyam. Ayrı bir şey izahat verirəm. Dedi, mən ədəbiyyatçıyam. Mən dedim, müstəqil olam. Mən də Hüseyin Qurbuda, mən də Hüseyin Qurbuda səhvi günlərdə eləm ədəbiyyətlə üçündən. Amma ona ən ağır iş verir. Təhsil o dönemdə əksin məsələsi, bəlkə müdafiə nazirliyinin ve bu konuda
hamısında mən görürəm ki, bir mesaj verir. İstər-istəməz o məqaləri oxuyan adamlar, məsələn, bir-iki mən fragmenti dedim. Orada, məsələn, mən özüm üçün bir okucu kimi bu hürurlu sözünü gedib araşdırma, bundan bağlı dediyimiz cərəyan və digər sözlərin ifadə elədiyi sahələrlə məşğul olmaq tələb edir. Bunu mənimlə bir neçə də görüşmüşəm, amma bir dəfə saatlarla söhbət edirik, məhz tədris planları ilə, proqramlarla bağlı, bir də ədəbiyyatşünaslıq dərsliyi ilə bağlı. O iki dəfə mənə müraciət edirik ki, bir dəfə ədəbiyyatşünaslıqla bağlı ki, Dilbər xanım qarşılığını bulanır amma yəni onun müxtəlif aspektli yaradıcılıq sahələrindəki arzularını, istəklərini yaradıcı qalmağına çox təsir edir. O praktik adam idi, yəni praktikada məşğul olduğu sahələrdəki boşluqları doldurmaq üçün yolları görürdün onun. Tədris təşkil edənlərlə bu kitabı üzə çıxaranları təbrik edirəm. Elə bu kitabın adı özü Ədəbi Həyat, biraz da Əbədi Həyat anlaması müsaadır. Belə bir, belə bir razı səsləri sanki. Qısaca mən nə deyə bilərəm? Mən bu uğurla mən deməkləri o vaxtdan danışam. Bir-iki kurs və bir neçə yaşağımızda fərq olmasın, baxmayaraq, vurğunudur, sonra baxmayaraq. İnqilabi hərəkət deyilir. Bu inqilabi hərəkətlə başladı və vurğun bu kəndi dəşkilatında çox fəal olur. Bildik Qəzəfər və müdrik adam, yaxşı anamı sözlər, yaxşı gözə sözlər deyilir filan ki, alim o söz. Qəzəfər və o qədər alimləriniz var, o qədər belə kitabların, belə dünyanı qiymətli kitabdır. Bundan sonra kitabların təqdimatına biz yığışırız ki, biz bura bu kitabın təqdimatı ilə yanaşı şəxsiyyətin özünün olan ehtiramımıza görə yığışırız, mənə belə gəlir. Evet. Əgər o test imtihanı olmasaydı, bizi millət yoxa düşəyinə qədər satacaqdır. Baş qoşmuyordu, acından başqa bir günlər. Biz bu günləri şəxsən özüm günləri, ziyalı dediyimiz sözün əlgi mənasında ziyalı dediyimiz adam, cəmiyyətdə gedən proseslərə baş qoşmursa, münasibət bildirmirsə, biz onu qəbul etmirik. Yəni, deyirəm, öz farkında. Və Vurğun bəyin xalq tərəfindən sevilməsinin ən birinci vacib sevilməsinin əsas cəhətlərindən biri ilə bilmişsiniz bu idi. Dürüstdür. O, ustanın bir sözü var, pravim. Bax, o dürüstdür. Hər şeydə dürüstdür. Siyasiyyətdə də dürüstdür. Çəkiləndə də zamanında çəkildi, geri çəkildi və o adına zərə bilərə nəfif gətirə bilmədi. Filan kəsdə, filan kəsdə o hücumların qarşısını ala bilərdi. Həm mənəvi cəhətdən, həm başqa bir cəhətdən ağzına su alıb dayanmışdı və yaxud da ki, axına qoşulmuşdu, elə təndi deyənlərdən deyil. Baxırsın ki, Cəhəli xanımın yazısının altında yazır. Yeri beş dolsun, Vurğun bəyi belə, belə, belə. Mən düşünürəm ki, bax, onların da cavabını verməliyik. Vermədikcə, mən öz pəmiyyəni deyirəm ki, sanki Vurğun bəyin ruhunu narahat etmiş olur. Onun ruhu qarşısında baş əyirəm və xoşbaxtam ki, tələbə sıralarında bir yerdə oxumuşuq. Sağ olun, təşəkkür edirəm. Sağ olun. Baxımız sıralarına görə Bakı Dövlət Üniversitetinin professoru bunun hədəliyə sözləyir. Sağ olun, sağ olun. Regular. Əslində çox danışmaq olar, amma elə adamlar var ki, onlar sağlıqlarla özlərinə, öz əməlləri ilə adda ucaqda bilirlər və bu nəyə yoxdur, həmin adamlardan biri deyil. Harada olubsa dürüst olub, harada olubsa nəyəqətdə olub, kimlə müsiyyətdə olubsa səmimi, çox səmimi və dürüst olub. Və bizdən də təbii ki, münasibət var idi, amma mən dinləyim bunlarla bağlı deyim. Mən bu kitabı ərsiyə gətirən insanlara xüsusi təşəkkür edirəm istəyirəm. Bayaq Qəzəfər müəllim Abbas Samanovdan misal gətirdi. Gözümün qabağına Nəsimin filmində Fəzlullah gəldi ki, gedən cismin bir ruhum sizlərdir. Dəniz oldu. Nə yaxşı o elitada təmsil olundu. Nə yaxşı göstərir ki, siyasətlərdən düşündüyü kimi əxlaqsızlıq deyil. Nə yaxşı o bir antibiotik kimi olduqlar özünü sağlamlaşdıracaq həssini göstərir. Və göstərir ki, insan nəfsinə hakim olanda onun şəxsiyyəti bağlıqdır, görünür. Onu öz nəfsinə hakim olanda millət üçün də dəyərli qiymətli işlər. Çünki insanlar bəlli bir yerə qədər gedə bilirlər. Yardım qanunu, həkarlara mülazət edirsə, onu izan etsə, hökmən mən də yardımlar
yani. Neyse dedim ki, mənim sizin de deyim ki, daha ne bunlar hansız var, ne de bunlar hansız var. Millet vakili Hülya Həmzəyev'e mənim öz şəxsi rəsim sarısını dəvət etmişdi. O rəsimlərdə olduğunu çox xoş olur mənə. Orada bir rəsim xüsusi nəzərli səhvi gördüm. Təbdimi mənə bağlamışam ki, millet vakili Hülya yapmış mənə bəyanınızı filan. Dedim ki, bir dənə o yerdə ayrılmış ki, bu rəsim əsəri var idi. Mənim özünə fikirlər verir, bu budur, bu budur, bu budur. O da maraqlı qulaq istəyir, yəni maraqlı, mənim kimi bir maraqlıdır. Neçə günü bir maraqlıdır, mən orada bir hərdini qarşıdım, bir ədəbsizlik bir ədəb ki, rəsim əsəri müəlliminə, rəsim əsəri var idi qarşıdım, bir ədəb, bir ədəb. Yenə elədi, o vaxt universitetin rəhbərliyi də biraz qısqacla baxırdı bu işə. Sonra müəllim keçdik, yalnız müdafiələri və o ərəfədə Ruhun bəyəm dayısı bizdə müəllim işləyirdi, Nadir Namazov profesor idi, yəqin təbiyyətlərimizə. Nadir müəllim də çox təsir eləmək istəyirdi, bəlkə Qazanfər müəllim deyən kimi ruhuna ki, bu siyasi fəaliyyəti kənara qoyub, istiqamətini dəyişmədi. Sonra tələbə qəbulu üzrə dövlət komissiyası yaradılması ilə əlaqəli fəaliyyətə başladı. Mən 80-ci illərdə testologiya ait bir kitab yazmışdım. O vaxt Sovet dövründə bu mövzuyu yazan az idi. Və bir dəfə görüşdük, söhbət elədik bu məsələnin əlaqəli, müəyyən məsləhətləşdi elədik. Və mən gördüm ki, çox ağır bir layihədir. Ona dedim, bu çox ağır və məsuliyyətli layihədir. Ola bilər ki, çatdıra bilməzsiniz, dövlət səviyyəsində qəbul imtahanları pozula bilər. Dedi, yox, qərar qəbul olunur, hökmən bunu eləməliyik. Və doğrudan da və imtahanların vaxtı ləmiydi, mənim yadıma gəlib 4-5 ay gecə oldu imtahanlar. Amma çox ağır bir işin öhdəsindən Ruhun bəyə və onun yığdığı komanda gələ bildi. Və mən hesab edirəm ki, müstəqillik illərində təhsil sahəsində olan çox az sayılı uğurlu layihələrdən biri oldu. Və bu günlərdə Azərbaycan təhsili həmən o layihədən, həmən o qurumun fəaliyyətindən faydalanır. Xüsusən də Ruhun bəyə dünyasının dəyişəndən sonra sosial şəbəkələrdə minlərlə insan onun bu fəaliyyətini müstəh dəyərləndirdi. Tanımadığı adamlar hansıdakı o vaxt və sonraki illərdə tələbə adı qazandılar və bayaqları Firuz bəy dediyi kimi bunlar hamısı pulsuz oldu. Bu hər bir ailə üçün böyük bir imtihan. Çox sağ olun, biz təşəkkür edirəm. Ondan da çox yerində bir təqdimat oldu. Ürək sözləri, hamı ürək sözləri dedi. Hamıya təşəkkür edirəm. Aylın hamıya təşəkkür edirəm. Dirəm, həm yenə məhsul burada olacaq, məqələ olacaq. İrada hanı söz verdi, məqələ edirəm. Yəqin bir neçə məqələ də olacaq. Mən də öz tərəfindən müəyyən adamlara vermişəm. Bunlar yazın. Mən belə düşünürəm ki, yazılan da olacaq. Elə buna görə də Ruhun Əyyubov bu kitabını biz çap edərik. Əslində bu kitab sağlığında olmalı idi. Hər Şamil ilə o səsdə olurdu, neçə dəfə yanına getdi ki, bəs kompüter ilə ki, bir yazılan bir biz onları səzdə sabah dedik, bu gün sabah, bu gün sabah çox mümkün olmadı. Ancaq bu da bir həyatdır. Ruhunun fəaliyyəti çox şahərdir, bu barədə danışdı. Onun siyasi həyatı var, ictimai həyatı var, şəxsi həyatı var, ədəbi həyatı var. Biz burada ədəbi həyatında baxdıq. Mən düşünürəm ki, Ruhun Əyyub həm siyasətdə, həm cəmiyyətdə yaşadığı üçün ədəbiyyətdə də yaşadı, ədəb yaşasılıqda da yaşadı. Ədəb yaşası bir qədər dar sahədir, amma onu yaradıqları qalacaq. Bu onun ikinci kitabıdır. Birinci kitab sağlığında çıxdı. Romantizmi araşdırarkən bu kitabı da çap eləmirdi. Bu onun demək əsas hissəsi Ramiyyətli Kisiyyət əsasıdır. Və biz onu dedik ki, mən onu 80-ci illərdə yazmışam. Müdafiəsi də mənim yanımdan öz müdafiə eləyəndə Əzim Rəhmədov, demək Yaşar Qarayev kimi adamlarla mübahisə edirdi. Hətta Müdafiə Şurasının sədri Afat Qurbanov idi. Afat Qurbanov əsəbləşdi bu. İddiasından çəkilmir geri, oponentlərinə cavab verir, oponentlərinə mübahisəyə gedir. Bizdə də
Belə bir qayda var ki, əhəmiyyətlərlə uşaq mübahisə edilmək olmaz. Orada, yəni sən bir qədər uşaq davranmalısın. Ancaq bu mövqeyinə çəkinməli. Asas qalım biraz da əsərləşdi. O mənim yanımda səsə çəkildi də. Salam, salam, necəsiz? Sağ olun, siz necəsiz? Mən qarnımda qaçarsan, sana halim. Salam, salam. Öyle de seninle deyirler zaten. Kitabın tərtibatında Ləmanın Əməli başı zəhməti var. Kızı söz vermək əvvəzində halim qaldım. Bugün biz Vurğun Bəyin işığının ətrafına toplanmışıq. Vurğun Əyyub nurlu bir şəxsiyyət idi, istəyər siyasətçi olaraq Azərbaycan Milli Azadlıq Hərəkatının öncüllərindən biri idi. Hələ Sovet dövründə siyasi marifçilik sayəsində xalqda siyasi şuurun formalaşdırılmasında önəmli rol oynamışdı və yaradıcılarından biri olduğu Çənli bir cəmiyyətinin fəaliyyəti ilə. Vurğun Əyyub eyni zamanda görkəmli bir alim idi. Araştırıcıydı, güzel bir pedagoguydu. Ona göre de Vurğun Bey'in şahsiyeti hakkında danışarken bu şahsiyetin çok çalarlığına hususi dikkat getirmek lazımdı. Yani bu şahsiyet o kadar çeşitli sahelerde faaliyet gösterirdi ki, hatta bir insanın bile ömrünün yetirebilmeyeceği bir genişliğe sahibiydi. Vurğun Bey xüsusən də Azərbaycan xalqı içərisində populyarlığı bir il ərzində fəaliyyət göstərdiyi qəbul komissiyasının sədri olduğu dövrə təsadüf edir. Test üsulu ideya müəllifi Əbülfəz Elçi bəydir prezident olaraq və Vurğun Bəyə qarşı onun təhsil sahəsində, elmi yaradıcılığında malik olduğu nüfuza, təcrübəyə uyğun olaraq Əbülfəz Elçi bəy prezident kimi tanıdığı yüzlərlə təhsil işçisi alimin içərisindən məhz test üsuluna rəhbəri eləməyə, dövlət imtihan komissiyasına rəhbəri eləməyi məhz Vurğun bəyin namizədliyini irəli sürdü. Və doğrudan da bu Vurğun bəyin bir il ərzində bu sahədə gördüyü fəaliyyət həqiqətən də Azərbaycan xalqı üçün, Azərbaycanda təhsilin inkişafı üçün, Azərbaycanda yeni kadrların yaradılması məsələsində olduqca önəmli əhəmiyyətə malik oldu. Böyük bir nəticəyə səbəb oldu. Bugün Vurğun bəyin ədəbi yaradıcılığını təhlilinə həsr olunmuş bir toplantıda da iştirak elədik. Vurğun bəy qəlbimizdə yaşayır. Onun ruhu bizimləndir. Onun Azərbaycan xalqı qarşısında istər siyasətçi olaraq, istər elmi yaradıcılığı və pedagoji sahədəki fəaliyyəti hər zaman insanların qəlbində yaşayacaqdır, xatirələrində yaşayacaqdır. Biz Vurğun bəyin xatirəsini həmişə böyük bir ehtiramla yad edəcək. Vurğun Əyyubun kitabı çap olundu. Bu kitabın bugün bura təqdim etməsi, tanıtması mərasiminə yığışdıq. Adətən həmişə Vurğun Əyyubdan ictimai siyasi xadim kimi danışırlar. Ancaq Vurğun Əyyub həm də böyük bir alim idi, ədəbiyyatşünas alim. Və zamanın gedişi onu göstərdi ki, Vurğun Əyyub ictimai siyasi həyata o qədər məşğul oldu ki, o ardıcıl olaraq ədəbiyyatşünaslıqla məşğul ola bilmədi. Ancaq bu çap olunmuş kitab onu göstərdi ki, bu Vurğun böyük bir ədəbiyyatşünas idi, bu ədəbiyyatşünas kimi də qalacaqdı, gənc nəsil ədəbiyyatşünaslar ondan istifadə edəcəklər.